Noyabrın birinde Azerbaycan Prezidenti İlham Aliyev Gədə bayrağına geldi. Dövlət başçısı və xanımı əvvəlcə milli lider Heydər Əliyevin abidəsini ziyarət etdilər. Ulu Öndərin abidəsi 6 hektar ərazisi olan Heydər Əliyev parkında ucaldılıb. Abidəni ziyarət etdikdən sonra Bayrağın ictimaiyyəti qarşısında çıxış etdi. Əziz bacılar və qardaşlar, əziz qədəbəlilər, mən sizin hamınızı ürəkdən salamlayıram, sizə öz hürmət, məhəbbətimi bildirirəm. Mən ilk dəfədir ki, Qədəbəli rayonundayam. Çoxdan gəlmək istəyirdim, planlaşdırırdım və bugün buradayam, sizinlə birlikdəyəm. Mən çox şadam ki, Qədəbəylə Azərbaycanın bütün yerlərdə olduğu kimi sürətli inkişaf gedir. Abadlıq, qurculuq işləri gedir. Məktəb tikintisi geniş vüsət alıbdır. Və çox istəyirəm ki, rayonun infrastrukturu yerləşsin, müasirləşsin. Qədəbəyin çox gözəl təbiəti var, çox gözəl iqlimi var. Burada turizmin inkişafı üçün çox böyük işlər görmək olar. Və mən hesab edirəm ki, əgər biz bərabər bu məsələlər üzərində səmərəli işləsək, qısa müddət ərzində bu gözəl diyar turistlər üçün də çox cəlb edici ola bilər. Bütövlükdə rayonun hər tərəfli inkişafı üçün bütün işlər görülür. Müvafiq sərəncamlar verilmişdir. Azərbaycanın regionların sosial-iqtisadi inkişafı dövlət proqramında xüsusi tapşırıqlar öz əksini tapmışdır. Və beləliklə, rayonun inkişafı ardıcıl və məqsədyönlü şəkildə aparılır. Azərbaycanın hər bir yerində indi sürətli inkişaf var. Yeni iş yerləri açılır, yeni müəssisələr, fabriklər açılır və insanların həyat səviyyəsi yaxşılaşır. İş yerlərinin açılması bir tərəfdən ölkə iqtisadiyyatının hər tərəfli inkişafına xidmət göstərir. Digər tərəfdən insanların həyat səviyyəsini yaxşılaşdırır. Son 3 il ərzində təxminən 500 min yeni iş yeri açılmışdır Azərbaycanda. Və bu, bizə imkan verir ki, ölkə iqtisadiyyatı sürətlə inkişaf etsin. Büdcə gəlirləri Azərbaycanda artır, sosial məsələlər öz həllini tapır, maaşlar, pensiyalar artır və beləliklə insanlar da yaxşı yaşamağa başlayır və iqtisadiyyat da inkişaf edir. Regionların sosial-iqtisadi inkişaf proqramının əsas məqsədi də məzmundadır. Ölkəmizi hər tərəfli inkişaf etdirmək. Bunu etmək üçün bizim imkanlarımız var və proqramlarımız var. İmkanlarımız getdikcə artır. Ulu Öndər Heydər Əliyevin fəaliyyəti nəticəsində Azərbaycanda geniş neft-qaz əməliyyatları başlanmışdır. 10 illərə artıqdır ki, bu proses sürətlə gedir və Bakı-Tbilisi-Ceyhan neft kəmərinin fəaliyyətə başlaması bu prosesin məntiqi nəticəsidir. Bundan sonra Azərbaycan iqtisadiyyatı çox yüksək templərlə inkişaf edəcəkdir. İndi də belədir. İndi bizim iqtisadiyyatımız dünyada analoğu olmayan sürətlə inkişaf edir. Dünyada bu göstəriciyə görə Azərbaycan birinci yerdədir. Biz istəyirik ki, həyat səviyyəsi baxımından da Azərbaycan dünyada birinci yerdə olsun. Biz istəyirik ki, Azərbaycanın işsizliyi aradan qaldırılsın, yoxsulluq aradan qaldırılsın və bütün məqsədimizi bu istiqamətə yönəltmişik. Çünki belə olarsa, onda Azərbaycanın bütün məsələləri öz həllini tapa bilər. Qlobal məsələlər öz həllini tapır, iqtisadiyyatın ümumi inkişafı bizi qane edir, eyni zamanda hər bir rayonun inkişafına da böyük diqqət göstərilir. Ona görə rayonlara səfərlər edərkən həm vəziyyətlə tanış oluram, həm də müvafiq göstərişlər də verirəm. Göstərişlər nəticəsində konkret proqramlar müəyyən olunur və icra olunmağa başlayır. Və bütün sahələrdə bu proqramlar var. Gədəbəy
rayonunda mən qeyd elədim, məktəb tikintisi son illər ərzində çox sürətlə gedir. Siz də bunu bilirsiniz. Bu, Azərbaycanda çox böyük problemdir. Çünki məktəblərin tam əksəriyyəti köhnəlmiş vəziyyətdədir, bəziləri yararsız vəziyyətdədir və uşaqlar çox çətin şəraitdə oxuyurlar, müəllimlər də çox çətin şəraitdə işləyirlər. Bunu aradan qaldırmaq üçün məktəb tikintisi indi Azərbaycanın hər bir yerində geniş aparılır. 700-dən çox məktəb son 3 il ərzində tikilibdir. Və növbəti illərdə daha da geniş məktəb tikintisi aparılacaqdır. Bu məsələ həm dövlət xətti ilə aparılır, eyni zamanda Heydər Əliyev fondunun təşəbbüsü ilə aparılır. Xəstəxana tikintisi sürətlə getməlidir Azərbaycanda. Azərbaycanda, regionlarda artıq müasir xəstəxanalar tikilir və bu bölgədə həm Gəncədə, həm Qazaxda yeni müasir bütün standartlara cavab verən diaqnostika müalicə mərkəzləri tikilir. İndi bu bölgədə yaşayan insanlar yaxşı tibbi xidməti almaq üçün artıq Bakıya getməyə ehtiyac yoxdur. Bu yaxınlarda Gəncədə, Qazaxda açılacaq o xəstəxanalar bütün bölgə əhalisi üçün xidmət göstərəcəkdir. Bu ancaq işimizin birinci mərhələsidir. İkinci mərhələsində hər bir rayon mərkəzində müasir xəstəxana və tibb mərkəzi açılacaqdır ki, insanlar ən yüksək tibbi xidmətə malik ola bilsinlər. Pensiyalar, maaşlar qaldırılır, minimum əmək haqqı qaldırılır, müəllimlərin, səhiyyə işçilərinin, digər kateqori insanların əmək haqqı qaldırılır və son 3 il ərzində dəfələrlə qalxıbdır. Düzdür, bugünə qədər bu bizi tam qanə edə bilməz, çünki büdcədən maliyyələşən təşkilatlarda işləyənlərin əmək haqqı hələ ki aşağıdır, ancaq biz nail olacaq ki, bu əmək haqqı insanların bütün tələbatını ödəyə bilsin. Bununla bərabər, ölkənin hər tərəfli inkişafı üçün sahibkarlığın inkişafı da böyük əhmiyyət daşıyır. Bu məsələyə də çox böyük diqqət göstərilir. Sahibkarların fəaliyyəti üçün lazım şərait yaradılır, kreditlər ayrılır, 100 milyon dollar səviyyəsində hər il fermerlərə, kənd təsərrüfatı ilə məşğul olanlara, emal məhsələri yaratmaq istəyənlərə kreditlər ayrılır və bu da sahibkarlıq vasitəsilə ölkəmizdə işsizlik də aradan qaldırılacaq, yoxsulluq da aradan qaldırılacaq. Agralizing şirkətinin yaradılması xüsusilə kənd təsərrüfatı ilə məşğul olanlar üçün nəzərdə tutulubdur. Azərbaycan əhalisinin demək olar ki, yarısı kənddə yaşayır. Və Qədəbəy rayonunda da kənd təsərrüfatı demək olar ki, iqtisadiyyatın əsas istiqamətidir. Agralizing şirkətinin möhkəmlənməsi və geniş fəaliyyətə başlaması Azərbaycanda kənd təsərrüfatının inkişafına böyük təkan verəcəkdir. Bizim çox gözəl imkanlarımız var. Çox gözəl təbii imkanlarımız var, iqlimimiz var, torpağımız var. Sadəcə olaraq, müasir yeni texnika alınmalıdır, gübrələr alınmalıdır, kətlərə icarəyə verilməlidir və beləliklə məhsul istehsalı daha da sürətlə gedəcək. Azərbaycan özünü əsas kənd təsərrüfatı məhsulları ilə təmin etməlidir və əsas ərzaq məhsulları ilə təmin etməlidir. Əfsuslar olsun ki, hələlik biz buna nail ola bilməmişik. Ərzaq məhsulların böyük əksəriyyəti xaricdən gətirilir. Ancaq son illər ərzində artıq bu faiz nisbəti yerli istehsalçıların xeyrinə dəyişir. Bütün bölgələrdə yeni fabrikalar açılır, yeni zavodlar açılır. Və bu həm yeni iş yeri deməkdir, eyni zamanda yerli istehsal deməkdir, idxalın əvəzləməsi deməkdir, vergilərin çoxalması deməkdir. Bütün bunlar bir-biri ilə çox bağlıdır. Ona görə bizim diqqət yetirdiyimiz məsələlər demək olar ki, ölkə qarşısında duran bütün sahələrə əhatə edir. Qlobal məsələlər, Bakı-Tbilisi-Ceyhan neft kəmərinin uğurlu tikintisi və fəaliyyətə başlaması Azərbaycan siyasətinin təntənəsidir. Bu yaxınlarda qaz kəməri istismara veriləcəkdir. Digər önəmli qlobal əhmiyyət daşıyan məsələlər öz həllini tapır. Eyni zamanda hər bir kəndin məsələsi də diqqət mərkəzində olmalıdır. Bunu etmək üçün əlbəttə ki, ancaq gözəl proqramları qəbul etmək, yaxud da ki, qərarları vermək kifayət etməz.
Bütün adiyeti kurumlar semereli işlemelidirler. Kararlar verilmelidir ve yerlerde icra numaraları onları layıkıyla icra etmelidir. Ancak o takdirde biz istediğimize nail olabiliriz. İstediğimiz de çok aydındır ve çok açıktır. Biz istedik ki güclü ülke yaransın. Biz istedik ki Azerbaycan'ın mövqeleri daha da möhkem olsun, daha da möhkemlensin ve bölgede giden bütün proseslerde Azerbaycan faal iştirak etsin. Bu bugün de var. Bugün de biz bölgede liderlik mövqelerimizi möhkemlendiririk. Ben istedim ki daha da möhkem olsun. Neyin ki bölgede giden proseslerde geniş mənada bizim GİTE'də gedən proseslərdə Azərbaycan öz sözünü deyə bilsin. Bugün bu belədir. Həm coğrafi mövqeyimiz, həm siyasi əhmiyyətimiz, eyni zamanda təbii sərvətlərin olması və onların artıq dünya bazarlarına çıxarılması Azərbaycanın önəmini qat-qat artırır. Bu, ölkənin hər tərəfli inkişafına gözəl xidmət göstərəcəkdir. Daxili siyasət də o cümlədən Azərbaycanın inkişafına yöneldilib, ictimai siyasi asayişin korunması, sabitliğin korunması esas meselelerdir. Biz görürük, haradaki bu sabitlik bozulur, tamamıyla bütün işler de bozulur. Ülke iktisadiyyatı tenezzüle uğrayır, ülkede hoşa gelmez prosesler başlayır, asayiş bozulur, haos yaranır. Ve ondan sonra başlayırlar bu haosun neticelerini aradan kaldırmaya. Azərbaycan bu acı məqamları öz tarixində yaşamışdır. 90-cı illərin əvvəllərində faktiki olaraq ölkə dağılırdır. Ölkədə gedən proseslər Azərbaycanın parçalanmasına gətirib çıxarırdı. Ölkədə gedən proseslər faktiki olaraq bizim müstəqilliyimizə son qoya bilərdi. Ulu öndər Heydər Əliyevin müdrikliyi, cəsarəti və siyasəti xalqına verdiyi dəstək Azərbaycanı o bəlalardan qurtardı və 93-cü ildən başlayaraq bugünə qədər Azərbaycan öz inkişaf dövrünü yaşayır. Biz bu inkişaf dövrünü əbədi eləmişik, dönməz eləmişik. Bu inkişaf dövrü Azərbaycan xalqının, rifah xalqının yaxşılaşmasına xidmət edir. Ölkəmizin rahat şəraitdə yaşamasına xidmət edir. Sabitlik şəraitində yaşamasına xidmət edir. Görün, Azərbaycanda çox gözəl ictimai-siyasi abhava var. Xalqla iktidar arasında birlik var. Bizim bütün proqramlarımız xalq tərəfindən dəstəklənir və məhz bunun nəticəsində bu proqramlar uğurla icra edilir. Və əlbəttə ki, Azərbaycanın gələcək inkişafı mən heç şübhə etmirəm ki, uğurlu olacaqdır. Bunu etmək üçün bütün imkanlarımız var. Siyasi iradə var, xalqla iktidar arasında birlik var, iqtisadi potensial var, təbii ehtiyatlar var, insanların intellektual potensialı var. Bütün bunlar hər bir ölkənin uğurlu inkişafını şərtləndirən məsələlərdir. Və Gədəbəy rayonun timsalında biz bunların hamısını görürük. Rayonun gələcək inkişafı üçün əlavə tədbirlər görüləcəkdir. Rayonda infrastrukturun yerinləşməsi üçün əlavə tədbirlər görüləcəkdir. Mən demişəm çıxışımın əvvəlində ki, ilk dəfədir ki, Gədəbəydəyəm və gördüm ki, bu Şəmkirdən Gədəbəyə gələn yol bizi qan edə bilməz, standartlara uyğun deyil. Və tapşırıq verirəm, bax, bugün burada Nəqliyyat Nazirliyinə ki, layihə işləsinlər və Şəmkir-Gədəbəy yolunun əsaslı təmirini təşkil etsinlər. Bizdə indi yeni çəkilən yollar ən yüksək standartlara cavab verir. O cümlədən Gəncə-Qazax avtomobil yolu artıq yenidən tikilibdir. Bakı-Qazax avtomobil yolu tikilir. İndi Şəmkir-Gədəbəy avtomobil yolu tikiləndən sonra, müasir səyə gətiriləndən sonra burada maşınla minib Şəmkirə qədər, Şəmkirdən istər Bakı istiqamətinə, istər Qazaq istiqamətinə insanlar rahat gedəcəklər. İnsanların rahatlığı birinci məsələdir və biz buna nail olacaqyıq. Əziz dostlar, bir daha mən sizi ürəkdən salamlayıram
Ben eminim ki Gedebəy rayonunun inkişafı bundan sonra da uğurlu olacaqdır. Bu bizim hamımızın aslıdır. Həm dövlətdən, həm yerli nümayəndələrindən, həm də burada yaşayan insanlardan. Sizə can sağlığı, xoşbəxtlik arzulayıram. Sağ olun. Sonra Azərbaycan prezidenti İlham Əliyev ictimaiyyətin nümayəndələri ilə görüşdü. Onların qayğı və problemlərini dinlədi. Qədim el sənətkarları dövlət başçısının şəhrinə mahnılar ifa etdilər. Sənətini yüksəklərə qaldıran Mehriban xanım Əliyevanın qeyri-maddi mədəni hissə göstərdiyi diqqət xüsusi dəyərləndirildi. Daha sonra Azərbaycan Beynəlxalq Mədən Əməliyyat Şirkətinin Gədəbəy yatağı məhsullarının geoloji sərgisi ilə tanışlıq oldu. Şirkətin baş direktoru Gordon Lewis dövlət başçısına ətraflı məlumat verdi. Azərbaycan prezidenti yatağın iş planı, əldə olunan yeni filiz kütlələrinin geoloji planı ilə tanış oldu. Geoloji öyrənilmədə tətbiq edilən qazma texnologiyaları ən müasir standartlara cavab verir. Burada həmçinin qazma zamanı əldə edilən suxur nümunalarının formalarda nümayiş etdirilir. Bizim Gedəbəy yatağında filiz saxlayan minerallar sərgisini qoymuşuz. Burada həm mis minerallar, həm sinki minerallar çoxdur. Əsas minerallar, filiz, kalko, filiz, paliyyət minerallar, ki, hansı ki onlar tərkibində qızıl saxlayan minerallardır. Bəli, bugün həm bizim... Burada bu yaxınlarını çıxardırmışsınız, əvvəllər var. Hansı bu yaxından çıxardırmışsınız? Məsələn, bizdə quyular... Bakanlıq, 36 nömrəli ərdə deyilən quyu var, 86-94 bizdə dərinlikdir, 20 metrə qalınlığında. Bəli, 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 yani bu tertibinde vardır. Bəli. Bəli, bu şəhqəs bizdir. Artıq orada oksidasyonun formasını keçib. Copper. Copper. Nitrate, nitrate. The real thing. There's a little bit of that. Very nice. Tanışlıqdan sonra Gədəbəy yatağından çıxarılmış filiz nümunələrindən ibarət xüsusi hədiyələr Azərbaycan prezidentinə təqdim olundu. O gün olsun cənab prezident, sizin zavodun açılışına gələrsiniz. O günümüzə görə. Sonra prezident İlham Əliyev Gədəbəy rayon idman kompleksinə gəldi. Kiçik yaşlı idmançıların yarışda qazandıqları uğurlarla maraqlandı. Balaca idmançılar məharətlərini göstərdilər. Respublikanın ucqar dağ rayonlarından biri olan Gədəbəydə yeni yetmələrin və gənclərin idmana göstərdikləri bu maraq doğrudan da ürək əsəridir. Thank you.
Fərqlənən idmançıları təqdir etməklə Azərbaycan prezidenti onları daha da ruhlandırdı. Kompleksdə demək olar ki, bütün idman növlərinin inkişafı üçün lazımi şərait var. Burada yaradılan şəraitlə tanış olan Azərbaycan prezidenti İlham Əliyev idman kompleksinin stadionuna gəldi. Gədəbəy idman kompleksinin həyətində mövcud olan yaşıl idman meydançası isə yay futbol oyunları və məşqləri üçün nəzərdə tutulub. Bu stadionda gənclərin idmanla bağlı ehtiyacların ödənilməsi baxımından lazımi tələblərə tam cavab verir. Stadionla tanışlıqdan sonra Azərbaycan prezidenti İlham Əliyev və xanımı Mehriban Əliyeva Rus icmasının məskunlaşdığı Gədəbəyin Slavyanka kəndinə gəlirlər. 3000-dən çox əhalisi olan bu kəndin sakinləri dövlət başçısını və xanımını Azərbaycanda bütün dinlərin və millətlərin bircə yaşayışının əsas təminatçısı kimi xüsusi ehtiramla qarşıladılar. Приветствуем у нас всех пациентов. У нас в горном районе. Приехали хоть воздухом подышите, у нас хороший воздух. Спасибо. Заходите в комнату, посмотрите. Сейчас, да. Зайдем, да. Зайдем. Нам очень приятно, вас политика с русским к нам очень хорошая. У нас это твердая политика Азербайджана, это родина для всех, кто живет, независимо от национальности, религии, все наши братья. И это гарант успешного развития Азербайджана. Конечно же, русские, которые живут в Азербайджане многие годы, десятилетия, века, это достойные граждане нашей страны, которые и в прошлом, и сейчас очень большой вносят вклад в развитие Азербайджана. Я примерно скажу за себя так. Я 30 лет прожил полеводческим бригадиром. Наше поколение, вашего папу, покойника, да. Эдар Алиевич, хорошо знает. Вот как-то получалось так, что моя бригада выходила первая, да, по району, по сдаче картошки. И он, по его указанию, конечно, мне подарили волос в то время. Да. Волос подарили в то время, сейчас, по его указанию. Так что мы с Алиевым давно... Знакомые. Хотя заочно, но знакомые. У меня родители, примерно мои сейчас тоже покойники, они никогда телевизор как не признавали. Но когда Гейдар Алиевич выступал, они обязательно приходили смотреть. И смотрели, значит, этот от и до. На другой день повторение идет, обратно смотрят. От и до. Dövlət başçısı onların həyat şəraiti ilə yaxından tanış oldu. Qeyd edək ki, artıq bir neçə ildir ki, bu kənd fasiləsiz olaraq təbii yanacaqla təmin edilir. İnsanların sosial həyatında böyük tərəqqi müşahidə edilməkdədir. Azərbaycanın ən ucqar
Dağ rayonunda Rus izmasına və onların problemlərinin həllinə bu cür həssas münasibət Respublikamızda dünyanın digər ölkələrinə nümunə ola biləcək tolerant bir cəmiyyətin artıq tam bərqərar olmasından xəbər verir. Azərbaycan Prezidenti İlham Əliyevi və xanımı Mehriban Əliyevanı sakinlər böyük məmuniyyətlə çay süfrəsinə dəvət etdilər. Prezident İlham Əliyev kənd sakinlərinin təsərrüfat qayğıları, onların ümumi dolanışıq vəziyyəti ilə maraqlandı. Землю нам разделили, сажаем картофель, пшеницу сеем, кто ячмень. Ну а как по цене, как вы нормально? Хорошо. Пойдет. Не обижаемся, пока что. Вам хорошо, неплохо. Нормально хватает, да? Хватает. Уважаемый Мирбан, разрешите от всех русских этого района, от всего, значит, от русской общины пожелать подарить вот этот вам подарок. У нас такой порядок у молока. Подарить обязательно вам слово Святого Писания. Пусть Господь Бог благословит вас на этом нетрудном Спасибо. Пути. Спасибо. Техника сельскохозяйственная. Техника та, что была в колхозе, вставая. Новой нету? И новая есть. Вот недавно нам вот новый сейчас. Сейчас вот мы то, что агролизинг. Новая есть. Дали, трактора, да? И сеялки, и картофели убиралки. Все есть. Удобрения поставляют. Удобрения тоже. Привозят, да. Продают, берем. Цена доступная, можно брать. Главное, чтобы техника была, удобрение. Есть, есть. И чтобы не сбыт был, продажа. Продажа, да, продается. А так, все у вас свое хозяйство? Свое, да. Вот малина. На базаре ничего не покупаете? Нет, если у кого коров нету. Покупаю. В этом году фрукты никакой нету, покупаю. Да. Овощи, а чего, почему нет? Мороз убил. Мороз, весной мороз. Мороз убил весной, да, во время чтения. И поэтому и фрукты. А так, если фрукты своя уже... Натуральное хозяйство. Все, да, ну, коровы, овцы держит. Молоко свое. Масло, масло. Да. Хлеб свой. Хлеб покупаем. Покупаете? Покупаем хлеб, а кто если не печете. А, не печете уже, да? Бурак продаем. Красный, бурак тоже. Свеклу сажать. Да. А не думали? Мало сажали. Пока еще мало. Сажали, потому что некуда девать было. Да. А сейчас завод построили. Вымещала. Там большая посадка. Сейчас во многих районах сажают свеклу. Потому что сразу ее покупают и везут. Давай, какой? Это что? Это малина. А что такая желтая она? У нас желтая, мы такой желтая. Такой вкусная. Да. Малина. Это самое на здоровье хорошее. Желтый малин. Вот это вот красная, да, Маруся? Да. Красную-то знаем. Она вкуснее, чем красная. Да. И прямо вот рядом растет. Собираем и варим. В некоторых странах есть проблемы, которые живут с разными нациями, а у нас нет. И на государственном уровне так, и в каждом месте так должно быть. Все мы одна семья. Примерно у нас здесь, сколько мы живем, все время одна семья. И на работе, вот мы работали сколько. Мы все рядом садимся, все общество. У нас не было такого, что это азербайджанец, это русский. Да. У нас все было заодно. Да. И сейчас так нет и не будет никогда возрождения. Поэтому... Постараемся не уехать. Мы не будем уезжать, а вы к нам приезжайте, каждый год. Мы будем очень рады, если будете приезжать. Нам радостно. У нас столько радости сегодня. Да. Что, Эльдар Алиевич придет к власти, никто бы из русских не уехал. Никто бы, да. И те, которые выехали, очень сожалеют. Да. Трудные были годы 90-е. Да. Очень трудные. Тем более наш приграничный район. Но сейчас, благодаря вам, Эльдару Алиевичу, мы очень вам благодарны, что вы руководитель
Во-первых, конечно, война шла. А во-вторых, у власти, которые были люди из Народного фронта, они по существу вели страну в пропасть, в разрушение. Они не только разрушили экономику, не только за год по существу страну превратили в хаос, они огромный вред нанесли именно тому, чем Азербайджан всегда гордился. Это межнациональному согласию. Экономику можно восстановить, да. Фабрики можно восстановить, а мир, отношения, доверие трудно. Поэтому, если бы Гейдар Алиев еще бы на год позже бы пришел, это вообще трудно представить, что было бы. Но как он пришел, сразу этому всему положил конец. Да, да. И 10 лет именно так страна развивалась. Поэтому и сейчас ему очень благодарен. 3 года так развивается. И я уверен, что эта политика, она будет вечной в Азербайджане. И наша линия будет вечной. Поэтому здесь ни у кого беспокойства не должно быть. Наоборот, сейчас я, наверное, слышу, что возвращаются некоторые, которые раньше уезжали. И это будет идти в процессе. Потому что по мере того, как в Азербайджане будет улучшаться ситуация экономическая, работы будет больше, денег будет больше платить, люди будут возвращаться. Почему нет? Прекрасная земля, чистый воздух, такая природа, хозяйство, сельское хозяйство. Помогать надо, конечно. Вот для этого агролизинг создали, чтобы технику дать крестьянам, удобрения. Надо же помогать. Кредиты помогают. Кредиты, это все за последние годы все выделили. Это для того, чтобы люди, которые занимаются сельским хозяйством, могли лучше жить. И тогда страна будет развиваться. Потому что если не будет этого, люди будут из сел уезжать. Не знаю куда, в другую страну или же в город. Будут уезжать. А что тогда, если будут уезжать из села? Спасибо. Как же тогда будет страна развиваться? Школы строить, спасибо вам. Школы отремонтировали. Школы. Сейчас у них новая школа на 260 мест. Да. Новая школа. Хватает? По линии Мельбан-Хан Али. Уже завершается строительство. Строительство? А, может, пойдем посмотрим? По дороге там. Давайте посмотрим. Вы в Саратовке нам обещают добавить новое здание. Спасибо. Ну и ремонт уже был. И вы знаете, у нас вот русский сектор стал уже немножко больше. В 90-е годы шло на сокращение, а сейчас хорошо. Ну, правильно. Ну, большая школа. Ну, а для села хватит одна школа. Это в Саратовской школе? Большой это сколько постоянно. 2000. В Саратовской школе тоже запланируем, тоже да. По линии Мейрбан Ханым Али. На 100 учеников там тоже будет. Дополнительно. Да. Ну, потому что надо все это приводить в порядок. Больше 700 школ построено в Азербайджане за последние 3 года. В том числе в Кедабекском районе много. Это что же, дети должны учиться в хороших условиях. И учителя должны в хороших условиях работать. И вообще не только школы, везде должны быть хорошие. И в селах, и в городах, и дороги должны быть, и свет, и газ. Вот мне сказали из Саратовки, газа нет. Но там никогда не было газа. Никогда. Это не то, что был его там нет, не стало. Никогда не было. И в советское только время не было. Не было. Но, поэтому я поручение дам, чтобы наша организация «Азерьгаз» рассмотрела этот вопрос и приняла решение. А потом я езжу по городам, по районам, по селам, чтобы узнать, что людям нужно. Вот приехал, вы сказали, уже я знаю, значит, меры будут приняты. И все надо, чтобы вот все вопросы, которые людей беспокоят. Сейчас хорошо, что меньше таких вопросов, которые вызывают беспокойство. Ну что, дороги строятся, школы строятся, работа есть, техника выделяется, еще больше будет выделяться. Сельским хозяйством заниматься выгодно. Собрал урожай, продал. Да, да. Проблемы что-то продать есть. Нет. Конечно, деньги заработал. А как люди в селах живут? Так во всем мире так живут. Да. Поэтому что нужно? Свет нужен, но обязательно газ, вода. И хлеб. Канализация. Хлеб. Да. А ну хлеб это сами так выращиваем. Да. Люди ленимся, хлеб печь. Да. Государство должно со своей стороны все делать. А частный сектор со своей стороны.
строить заводы, фабрики перерабатывающие. Да. Вот я сказал, сахарный завод построили. Сейчас со всех районов Азербайджана сажают свеклу и везут. Конечно. Там нужно, чтобы сахар производить. Ага. И уже сахар не будем завозить из-за границы в Азербайджане. Сами будем производить. Уже производим. А крестьянин будет сажать. А если он посадил, и это никому не нужно, он не посадит. Да? Надо же кому-то продать. Dövlət başçısının Rus icması ilə keçirdiyi görüşə Rusiyadan gəlmiş qonaqlar da təsadüf etmişdi. Azərbaycan prezidenti ilə keçən bu görüş onlar üçün də olduqca maraqlı idi. Я приехала к родителям в Саратов в гости. И вот приехала на встречу с вами. Такое счастье. Ну как там в Бурятии? Ну там сейчас уже зима, конечно. Но жить везде. Ну как говорят по-русски пословица. Везде хорошо, где нас нету. Ну да. А как вы туда попали? Далеко в Бурятии? С любимым мужем. Куда хочешь заедешь? Да. Мы все понимаем, что у нас проблема, вопрос номер один из Карабаха, проблема. Мы все понимаем это. Но жизнь идет, жить нам по возможности, если можно. Я поручение дам, уже мне сказали. Я думаю, этот вопрос мы решим. Даже теплее стало. Да? Теплее, да. И теплее, и светлее. Беспокоит людей. Вот это главное. Вот вы говорите газ саратовский. Ну, очень хорошо, значит, надо это решить. Если бы еще что-то так серьезно беспокоило, тоже бы сказали. Нет, не говорите. Раньше сели снаряды, сейчас нет. А, да. А значит, сейчас улучшается. Свет есть. Дорога строится. Сейчас я дал, кстати, указание. Будет строиться дорога. Сегодня дал указание из Шамхира в Педабек. Она в нехорошем состоянии. Будет современная дорога. Асфальтированная. Да. Асфальтированная не только. Будет как в Европе самых лучших городов. Бог вам здоровья. Правильно. Значит, школы строятся и так далее. Газ беспокоит. Значит, надо решить. Поэтому, это все решимо. Все проблемы. Конечно. Потому что страна наша крепнет. Экономика крепнет. И что? Когда есть эти возможности, все можно решить. Главное, чтобы люди жили хорошо. Нормально, спокойно, занимались своим делом, хозяйством, в сельской местности, в городах, в фабрике работали. Чтобы работа была. И все тогда будет хорошо. Что еще нужно? Людям и руководству. Спокойная жизнь. Да. Спокойная жизнь. Спокойная жизнь есть. Спокойная. Слава Богу. Год показывает, и вы смотрите по телевизору в других странах, городах, что творится. Да, да. Каких притесняют там людей, там по разным признакам. И криминал. Ну, конечно, а у нас этого и не будет никогда. Потому что мы все одна семья. Независимо от национальности, от религии. От языка. Что тут, в этом плане у нас, я думаю, может быть примером Азербайджан. Ну это у нас, наверное, потому так, что у нас президент такой хороший. Да, спасибо. Замечательный. Да, замечательный президент. Дорогой нам человек. Поэтому и живем мы все спокойно и хорошо. Давай надо, чтобы еще лучше жили. Да, а мы надеемся. Давайте споем хорошую песню. Веселую. Давайте. Начинайте. Распрягайте копцы кони, Заливайте почивать, А я пойду за зеленый сад. Крылеченьку копать, Маруся, Распрягайте копцы кони, Я не знаю, что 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 я не знаю
сколько отсюда езды? 25 километров отсюда. Мы прямо на границе с Арменией. Вот снаряд летели в то время, у нас день и ночь летели. Да, попадало, да, тоже? Баба Иванов мы выдержали. В Ашкенте мы занимались, сражались, как могли. Молодежь сколько могла, сколько помогала. Не забуду. Там рядом Ивановский, у нас там Ивановский. Там еще Ивановский. Спасибо. А я беженька, я с Армении. Из Армении? Да, она тоже с Ивановской. И в Ивановске. В общем, я родилась в Ивановске. Ну и правильно сделали, что там. В Армении вообще никакая другая нация не живет. Там 99% населения армяне. Это никакой другой страны нет в мире. Мне очень хорошо приняли. Я благодарна вам и вашему отцу. Спасибо вам. Спасибо и живите счастливо все время. Потому что мало стран в мире есть, где живет только одна нация. Вот одна из них это Армения. Там другая нация просто не выживает. Кого насильно выгоняют, кого выдавливают, и вот создали. И сами, кстати, уезжают. И сами там уже, половина уехала. Одной нации скоро очень трудно будет. Это и трудно, это и неправильно, и это объединяет. Поэтому мы в Азербайджане именно гордимся тем, что многонациональным. Все наши живут. Я когда в Бурятии приехала, и когда я услыхала азербайджанскую речь, да. На базаре, думаю, ее свои. И это близко к вам. Пойдем. Ладно, спасибо вам. Спасибо вам. Нам еще ехать. Нам еще каждый день ехать. У нас еще дела. Буду приезжать. Очень рада, что вы приехали. Это такая встреча, которая останется на всю жизнь. Спасибо вам. Всего хорошего. Спасибо. Очень приятно. Очень приятно. Нас поддержали. Так, желаем вам. Счастливо. Всегда приезжайте к нам. Daha sonra Azerbaycan Prezidenti İlham Əliyev və xanımı Mehriban Əliyeva Slavyanka kəndində Heydər Əliyev fondunun təşəbbüsü ilə inşa edilən orta məktəbdə gedən tikinti işləri ilə maraqlandılar. Məktəbdə tikinti işlərinin növbəti mərhələsi artıq başa çatmaq üzrədir. Yeniləşən Azərbaycana yeni məktəb layihəsinin ikinci mərhələsindən bu kəndə də pay düşdü. Tikinti işlərinin qısa vaxt ərzində yüksək keyfiyyətlə həyata keçirilməsi ilə bağlı dövlət başçısı müvafiq tapşırıqlarını verdi. Bununla da Azərbaycan Prezidenti İlham Əliyevin Gədəbəydə keçirdiyi görüşlər başa çatdı.